Bu serginin yaranma meselesi belə oldu ki, mən uzun müddət idi eskizlər topluyordum. Fikirlər, düşüncələr, fəlsəfi düşüncələr, çoxlu eskizlərim vardı və mən bu barədə ümumiyyətlə istəyirdim ki, rənglərin dili ilə ilahi, fəlsəfi, irfani, təsəvvüf fikirlərini insanlara çatdırım, əxlaqi mövzuları. Və bu səbəb oldu ki, deməli, bir fürsət yarandı, bir neçə il qabaq, daha doğrusu 2014-cü ilin axırlarında və mən ciddi yaradıcılığa başladım və yüzlərlə deməli eskizlərin arasından bu tabloları, mövzularını seçdim və onları kətana köçürdüm. Bu serginin adını Şərq müdriklərinin qonaqlığında qoymaqda məqsədim bu idi ki, yəni Gürcüstan ictimaiyyətini, Gürcüstan xalqını, cəmatı, ziyalıları ümumiyyətlə, şərq müdriklərinin düşüncə tərzindən, fəlsəfəsindən, təfəkkür tərzindən tanış edilir və onların düşüncələrini rənglərin dilindən Gürcüstan ictimaiyyətinə çatdıraq. Və bugünkü sərgidə siz iştirak edirsiniz. Bu sərgi təqribən bu mənaları, bu fikirləri tablo şəklində daşıyır. Bu sərginin təşkilində bütün Gürcüstan Müsəlmanları İdarəsinin böyük dəstəyi və təşkilatçılığı oldu. O cümlədən bizim kataloqumuzun çapında və bir çox informasiya dəstəyinə görə Marneol şəhərində yerləşən Azərbaycan Mədəniyyət Mərkəzi böyük rol oynadı. Mən onlara təşəkkür edirəm və bundan başqa Gürcüstan Parlamentinin deputatı Mahir Dərziyev deməli, bu salonun təşkilində, bu sərginin təşkilində rolu olan şəxslərdən də ona da öz təşəkkürümü bildirirəm sizin efir vasitəsilə. Bu sərgi bugün 3 gün davam elədi, ayın 16-sında açılış oldu. Gürcüstan dövlət rəsmilərindən, ictimaiyyətdən, qeyri-hökumət təşkilatlarından, sənət adamlarından burada qonaqlarımız vardı. Mən hamısına təşəkkür edirəm gələnlərə və xüsusən sizin kanalınıza təşəkkürümü bildirirəm ki, burada zəhmət çəkib bizim bu sərgini işıqlandırırsınız.